STEAM+X layihəsi çərçivəsində hazırlamış olduğumuz növbəti video dərsimizə xoş gəldiniz. Bugünkü video dərsimizdə biz sizə Arduino-nu öyrənirik və təbii ki, düşünə bilərsiniz ki, Arduino praktik bir qurğudur, bunu ekran arxasından nə qədər izah eləmək mümkündür. Təbii ki, haqlısınız, lakin biz bilirsiniz ki, STEAM+X layihəsi çərçivəsində Arduino-nu və bənzər qurğuları Bu işdən heç bir xəbəri olmayan qeyri ixtisas müəllimlərinə, yəni təbiət fənlərinin müəllimlərinə, fizikadır, kimyada, biologiyadadır, e, coğrafiyadadır və e, riyaziyyat müəllimləri var, hətta onların aralarında informatika müəllimləri də var. Bu şəxslərə öyrədirik. Ona görə də bu video dərs təbii ki, start məqsədi ilə hazırlanmış bir video dərstir. Burada biz əsas vacib məsələləri, yəni giriş hissələrini görəcəyik. Lakin ümumiyyətlə Arduino-nu dərindən öyrənmək istəyənlər üçün isə bizim təbii ki kanalımızda Arduino seti var. Yəni bu setin çərçivəsində bütün Arduino quruqlarının işi və bu Arduino quruqlarının qoşulması, kodlanması və s. var. Mən burada özümü elə aparmağa çalışacağam ki, mən Arduino-dan heç nə bilmirəm və sizinlə birlikdə biz də sıfırdan kodları necə çözümləyə bilərik, necə özümüz üçün kod yaza bilərik, bu kimi məsələlərlərlə burada məşğul olmaq niyyətindəyik. İlk öncə gəlin başlayaq Arduino üçün IDE-nin quraşdırılmasından. IDE nə deməkdir? IDE hər hansı bir proqramı işlətmək üçün köməkçi mühitdir. Yəni həmin mühit olmadan siz o proqramın imkanlarından istifadə edə bilmirsiz. Baxın, tətbiqi proqramlarda belə bir şey yoxdur. Çünki indəkədər biz ancaq tətbiqi proqramlarla işləmişdik. Orda belə bir e, halla rastlaşmamışıq ki, məsəl üçün Word proqramını açmaq üçün əlavə bir proqram lazım olsun və ya e, hər hansı bir başqa proqramı işlətmək üçün köməkçi proqram lazım olsun. Bu yox idi. Lakin proqramlaşdırmada bu IDE terminini tez-tez istifadə edəcəksiniz. Yəni bir proqramı işə salmaq üçün başqa bir proqramdan istifadə olunması hallarıdır. Deməli ilk öncə bu ID yükləmək üçün sadəcə olaraq Google-a yazırsınız ki, download Arduino. Arduino yazdığınız zaman burada birinci hissə Arduino IDE download yazılır. Bura daxil olursunuz. Bu hissədə sizi bir səhifə gözləyir. Bu səhifədə Windows üçün uyğun olan installer-ı quraşdırırsınız və başlayır proqram kompüterinizə yüklənməyə. Sizə xəbərdarlıq eləyim ki, Arduino o qədər də kiçik əzimli deyil. Ona görə də əgər yükləmə Fikirləriniz varsa, nəzərə alın ki, burada sizdən e, internet sürətinizə görə böyük bir vaxt tələb oluna bilər. Yəni bunu nəzərə alın. Bir də kompüterinizin bit versiyasına da fikir verin. Burada 64 bitlik versiya var. Buna da fikir verin. Əgər sizdə 32 bitlik versiya dırsə, bu zaman e, problem ola bilər sizin kompüterinizdə. Və təbi ki, inanmıram ki, bugünkü dövrdə kimsə 32 bitlik e, kompüter istifadə eləyir. Yəni bu məsellərə e, fikir verin. Sualınız olarsa mənə müraciət edə bilərsiniz. Mən səbətiki Arduino-nu yükləməyəcəm. Məndə Arduino var burada, bir qədər əvvəlcəki e, versiyadır, yəni axırıncı, tam axırıncı versiya deyil, çünki mən axırıncı versiyanı yükləməmişdim. Yəni uzun müddət ki bunu istifadə elirəm, mən də dəyişmək istirəm əslində. Məndə olan versiya 1.8.19 versiyasıdır. Bu da pəncərənin ən yuxarı tərəfində yazılır. Və ilk öncə ekran bu şəkildə açılır və hər şey mənasızdır. Yəni heç bir şey e, görmürük, heç bir şey edə bilmirik. Burada isə Bizə ilkin olaraq void setup və e, void loop deyə 2 e, belə deyək kod bloku verilir. Boş bloklardır bunlar. E, təbii ki, yeni başlayanlar ilk öncə nəyin eləmələrdilər? İlk öncə Arduino qurğularını kompüterlə əlaqələndirməlidir. Bunun üçün USB portdan istifadə edəcəksiniz. Mən bunu sizə şəkil üzərində də göstərim. İstəyirsinizsə sizə bu daha yaxşı olar. Məsələn, mən e, qoşacağam Arduino Mega. Deməli, Mega Mən Arduino Mega qoşulacağı zaman onu görədə göstərirəm Arduino Mega özlərindəki qoşulma necə həyata keçirilir. Burada gördüyünüz Arduino Mega-dır. Burada bir çox xüsusiyyətləri izah olunur. Təbii ki, sizin əlinizdə olan ya Uno olacaq, ya da ki Nano olacaq. Mən sizə Nano vermişdim, Nano paylaşmışdım müdabbirlərə və gördüm ki, Nano ilə işləyərkən bəzi problemlər çıxır. Ona görə böyük ehtimal ki, hər kəsə Uno veriləcək və təbii ki, Uno və Nano Mega Arduino-nun bunlar növləridir. Üzərindəki pin sayına və imkanlarına görə dəyişən növlərdir. Burada fikir verirsinizsə, baxın bu hissədə qoşulmaq üçün USB hissəmiz var. Bu USB-dən, bu USB xüsusi bir USB tipidir və bu USB-dən istifadə edərək biz Mavi bir şnur da var. Başqa bir şəkildə biz onu gördük. Baxın belə bir şnurla biz e, Arduino platamızı kompüterlə əlaqələndirərik. Burdan bunu görə bilərsiniz özünüz. Və bu Arduino platası kompüterlə əlaqələndiyi zaman burada ekranun üzərində ekran deməyək, yəni gövdənin üzərində bir işıq yanır və bu işıq yandısa deməli hər şey yaxşıdır. Arduino kompüterə e, qoşulub. E və meqalarda isə bir işıq yanmır. Birincisə işıq yanır meqalarda. E, bunu da qeyd eləyək. Və başqa nə deyim burada sizə? Məncə hələlik heç bir əlavə məlumat etdicə yoxdur. Biz başlayaq, Arduino-muzu quraşdıraq. Sonra əlavənsə lazım olsa göstərərəm. Ha, hə, bu arada Arduino tipləri haqqında ümumi bir mənzəriyə də baxaq. Yəni nə qədər Arduino tipi var? Baxın, bu qədər müxtəlif Arduino tipləri var hal-hazırda bazarda satışda olan. Bizim ən burda populyar, yəni ən çox istifadə etdiklərimiz görək bunu açıb bilərikmi biz? Bəli, açırıq. Belli. bu Arduino Uno. Sizin istifade edeceğiniz budur. Uno R3 versiyası. Siz bunu istifade edersiniz. Bu da Nano'du. Bu da var. E, bundan da bazı müdavimler de bu Arduino versiyasındandı. Bundan sonra burada mega var. Hal-hazırda mənim öz şəxsi Arduino megadır. Ona görə mən sizə bütün prosesi mega üzərində izah eləyəcəm. Və aşağı doğru gedirik. Burada başqa Arduino-lar da təbii ki var, sadəcə burada gördüyünüz kimi bunlar görünmür. Yəni var. Məsəl üçün populyar olanları bunlardır, amma burada şəkilləri gördüyünüz kimi məsələn başqa Arduino tipləri də var. Yəni bunlar məsəl üçün bizim əlimizdə yoxdur. Yəni hal-hazırda biz bunları istifadə etmirik. Nəysə, sözü çox uzatmayaq. İlk öncə qaydaq buraya. Buraya qayıtdıqdan sonra mən e, fiziki olaraq Arduino-nu kompüterimə bağlayıram. İlkincə USB şnurunu kompüterə qoşuram. Ondan sonra Arduino-nu bu şurun başına qoşdum və kompüterə Arduino hal-hazırda qoşuldu. Ondan sonra Arduino kamtreqoşulduqdan sonra burada yoxlama olduğunuz bir neçə vacib məqam var. Yan onlarla başlayaq. İlk öncə Tools-a keçirsiz, Tools alətlər hissəsinə. Burada portu yoxlayırsınız. Burada port ə, aktiv olmalıdır. Məsələn burada COM4 portuna bu hal-hazırda Arduino qoşulub və ordadır. Socha bilərsiniz ki bu nə portdur. Ümumiyyətlə kompüter texnologiyasında hər hansı bir quruğu Ə belediyə mərkəzdən əlaqələnirsə ona bir port verilir. Bu sizin bildiyiniz hər hansı USB portu deyil, yəni fiziki port deyil. Bu bir növ məntiqi portdur və burada portun nömrəsi arta bilər. Məsələn 14, 13 göyə bilərsiniz və deyə bilərsiniz ki, məsəl üçün mənim kompüterimdə ordan 4 dənə USB girişi yoxdu. Bu necə olur? Yenə deyirik, mərkəzə birləşən hər qurğuya bir port verildiyi üçün məntiqi olaraq o portun nömrəsi 14, 13 ola bilər. Yəni burada təəccüblü bir şey yoxdur. Burada mənə göstərir ki, qoşulan qurğu Arduino Mega-dır, yəni Mega 2560 dediyimiz ya da 2560 dediyimiz bu qurğudu qoşulub. Əgər mən bunu burdan söndürsəm, o bu zaman istədiyim kodu verən verim işləməyəcək. Çünki qurğu qoşulmayıb, yəni söndürülüb. O zaman tezən gəlirsiz bura, portu yoxlayırsınız ki, port qoşulu olsun. Yəni bu qalıçka Fortun qarşısında fikir verin. Baxın, aktiv olsun. Əgər aktiv deyilsə, gəlin yəni, bunu klikleyin, aktivləşsin. Və təbii ki, burada bir çox problemləriniz ola bilər. Bunlarla bağlı müraciət eləyin, yəni sizə əlavə köməklik göstərək. E, təbii ki, normalda olmur. Yəni istisna hallarda nəsə probleminiz olarsa, o mənada deyək. Burada biraz yuxarı çıxdığınız zaman lövhənin tipi var. Baxın, sizin kompüterə qoşduğunuz lövhə tipi burada göstərilməlidir. Məsələn, əgər nano qoşmusunuzsa, burdan nano-nu seçin. Uno qoşmusunuzsa, Uno-nu seçin. Məsələn, mən mega qoşmuşam deyə məndə burada mega görünür. Yəni mənim qoşduğum Arduino megadır və bu iki məsələyə fikir verdikdən sonra artıq hər şey qaydasındadır və siz kod kompüterdən hazırlayıb Arduino-ya ata bilərsiniz. Əgər burada mən ilkincə sizə nə deməsəydim görmək istəyirəm, hazır kodlarla işləyin. Yəni ki tərsine mühəndislik dediyimiz öyrənmə metodundan istifadə edin və hazır kodların üzərində bu kodlar necə yığılıb, necə hazırlanıb, öncə bunları ə, çözməyə çalışın. Və burada file menu-sə gəlirsiniz. File menu-sə keçəndən sonra burada examples var, yəni nümunələr. Examples bölməsi bir neçə alt bölmələrə ayrılır. Məsələn, basicə daxil olaraq basic examples. Burada basic-in daxilində blink var. Blinkə daxil olaraq blink nədir? Hər hansı bir porta, yəni pinə, port deməyə onu pin deyəy ə pinə siqnal ötürmək və siqnal kəsmək üçün hazırlanmış bir koddu. Və burada yeni pəncərədə bizim həmin kodumuzu açır. İstəsəz köhnə pəncərəni bağlaya bilərsiniz, birbaşa yeni pəncərə üzərindən davam edə bilərsiniz. Burada bir şey qeyd eləyək ki, baxın, burada görürsüz, məsəl üçün mən indi klaviatura ilə işləmək istəyirəm. Baxın, burada ə, ə, slash qoyulur. Daha doğrusu belə slashli və slashin arxa hissəsinə fikir verirsiz, ulduz qoyulur. Və bu ondan sonra aşağı hissəy qayıdıb gəlsəz görərsiz ki, burada yenə də ulduz qoyulub və slash qoyulub. Bu nə deməkdir? Baxın, bu slash ulduz və slash ulduz arasındakı bütün kod əslində bizim üçün rəiddir. Yəni bunun proqram mə bir adiyyəti yoxdur və buna deyirlər çox sətirlərək. Yəni bunun arasında olan istəyə, məsəl üçün, mən salam, necəsiniz də yazsam, bunun bir koduma daxil olmayacaq. Yəni bu sadəcə olaraq göstərməlik, izah etməlik bir şeydir. Buna deyirlər çox sətirlərək. Amma bunun aşağı hissəsində fikir verin, 2 dənə slash qoyulub. Bu 2 dənə slash olan hissə isə tək sətrli rəy idi. Yəni bura da yazdıqsa isə ikinci sətrə düşə bilmir. Məsəl üçün mən burada bunun yarısını ayırıp ikinci sətrə atmaq istəsəm, bu errordur. Çünki proqram deyir ki, məsəl üçün sənin sətr bax burdan, yəni sən mənə rəy yazmağa başlamışdın, bəs bu nədir? Yəni bu aşağıdakı nədir? Bunu təbii ki, soruşur. Ona görə də belə bu məsələlərə fikir verək, rəyləri tanıyaq. Rəyləri niyə tanıyırıq? Çünki rəylərin içərisindəki məlumat həm bizim üçün vacib yəni kodu başa düşmək baxımından. Həm də kirayələrin içərisindəki məlumatı silib təmiz kodun əslində xam kodun nə olduğunu görə bilərsiniz. Çünki kodunuz həqiqətən də böyütsə rəylər orada elinizə ayağınıza dolaşa bilər. Yəni bilməyəcəksiniz ki, nə idisiniz. Onu görə misal üçün mən yuxarıda artıq çox sətirli rəyi tanıyandan sonra, o çox sətirli rəyi rədd edirəm. Yəni o artıq bizdə olmur. O getdi. Onun ardınca bir sətirli rəy var. Bu rəyin tərcüməsinə baxaq. Deyir ki, The setup function runs once when you press, reset, or power the board. Yəni ki siz löfənişə salanda və ya reset düyməsini basdığınız zaman bu arada sual verə bilərsiniz ki, reset nədir? Baxın, hər hansı bir Arduino qruxsunun üzərində bu hissədə bir düymə olur. Yəni qoşulma yerinin tam yanında. Buna reset düyməsi deyirlər. Bunu basdığınız zaman çərədəki kod öz ilkin vəziyyətinə qayıdır və bir növ bir də icra olunmağa başlayır. Və biz buna reset düyməsi deyirik. Və bu da deyir ki, əgər siz reset düyməsinə bassanız, bunun içərisindəki kod bloku, yəni söhbət burdan gedir, baxın bu hissədən. Bu kod bloku işə çür və bir növf setup olunur. Yəni quraşdırılır sizin ləöfəniz və bunu da başa düşdükdən sonra mənim buraya ehtiyacım qalmır. Rəyi anladım və rəyimi seçib çıla bilərəm. Yəni bunu başa düşdük. Burada void setup hissəsinə gəlirik. Void setup nədir? Voidin mənasını araşdıra bilərsiniz özünüz. Məsəl üçün bu dildə belədir. Yəni bu proqramlaşdırma dilində belədir. Məsəl üçün Python daha çox ingilis dilindədir. Yəni mənim əsas bilirsiniz ki, yükləndiyim dil Python'dur. Python'da hər bir açar sözün bir tərcüməsi var. Burada isə məsəl üçün bu voidin mənasını özünüz araşdıra bilərsiniz. Hal-hazırda mənim yadıma düşmür. Yəni void nə deməkdir? Yəni sizə də burada səhv informasiya vermək istəmirəm. Amma kod blokunun nə olduğunu tamamilə aydın şəkildə izah edə bilərik. Deməli burada bir funksiya var. Baxın bu funksiyanın parametrləri bu gördüyünüz balaca mötərizənin içərisinə yerləşdirilir. Baxın bu mötərizənin. Bunu mən Python dərslərində də başa salmışdım. Əgər Python backgroundunuz varsa, yəni Python kursumuzda iştirak etmişsinizsə, bu sizin üçün çox rahat olacaq. Dedik ki, hər hansı bir funksiyalar parametr qəbul edən və ya parametr qəbul etməyən funksiya olmaqla iki yerə bölünə bilər. Məsəl üçün mən digərindəki qapını açın. Bu bir əmri də və bu əmri mən verərkən hansı qapı olduğundan danışmıram, çünki normalda otaqların bir qapısı olur və hər kəs də bilir ki, hansı qapını açmaq lazımdır. Amma mən deyəndə ki, məsəl üçün bir pəncərə açın və siz təbii olaraq soruşa bilərsiniz ki, məsələn otaqda 3 tərəf pəncərə var, bunun hansını açım? Əgər sizin əmri yerinə yetirmək üçün kənar informasiya ehtiyacınız olarsa, bu bu funksiyamızın argumenti və ya parametri olur. İndi argument və parametrin fərqini mən Python dərslərində çox ətraflı izah etmişəm, bu dərinliklərə düşmək istəmirəm. Sadəcə olaraq bu mötərizənin içdə boş və ya dolu ola bilər. Bunun da məsələsi odur ki, əgər siz burada funksionalizasiyası üçün tələb olunan hər hansı bir əlavə məlumatı ötürürsünüzsə, onu məs buradan ötürürsüz. Yəni bu balcı mötərizənin içərisində, məsəl üçün, açırsan, məsəl pəncərə 1 və ya pəncərə 2-ni və bu məlumat burada verilir. Və bu hissədə isə, yəni bu böyük mötərizənin içərisində isə əmr verilir. Baxın, bu böyük mötərizənin içində həm də rəy var. Burada rəyli isə bizə deyir ki, deyir ki, inişləyiz digital ə, pin led built-in pin as an output. Yəni ki, deyir bu pini, yəni üzərindəki pini output pini olaraq, yəni çıxış pini olaraq verin. Mən bu sətri burdan sildiyim zaman fikir verirsinizsə, yəni burada baxırsınız bir şeye diqqət yetirməyinizi istəyirəm, bax buna diqqət yetirməyinizi istəyirəm əsas. Baxın bura fikir verin. Bax burada da Bu da bu şekilde. İndi fikir verək bura. Nə oldu? Hər hansı bir funksiya oldu. Bakın buradan buraya qədər. Funksiyanın parametrləri bu hissədə yerləşdirildi. Yani e, lazım olan zəruri məlumat funksiyanın çalışması üçün. Ve bundan sonra da funksiyanın təlimatı bir növ. Təlimat da bu hissədə yerləşdirildi. ve bu e, funksiyanın işi ne oldu? Yani təlimatı. De dedi ki, led built-in pini. Yəni, söhbət 13-cü pindən gelir tabii ki. Bunu biz dərinləməsində tabii ki, öyrənəcəksinizlə. ə 13-cü pini deyir output olaraq təyin elə. Yəni 13-cü pindən siqnal gözləmə, o bizim üçün çıxış pinidir. Və yaxşı soruşa bilərsiniz ki, əgər bunu belə yazmaq mümkündürsə, niyə bu böyük mətnlərədən birini bura birinə aşağı qoyurlar? Bu da ona görədir ki, məsəl üçün siz əgər bir neçə pinə rejim təyin edirsinizsə, bu zaman bu sətr kopyalanır. Fikir versinizsə, control C, aşağı düşürsüz. Burdan tablar buraxaraq gəlirsiniz. Control V və control v yediyə gedirsiniz. Burada bir şeyə fikir verin. Hər hansı bir əmrdən digər əmrlə keçdiyiniz zaman burda nöqtə vergül var. Bunu həmişə qoyuruq. Yəni bir əmr bitdi, başqa bir əmr başlayırsa, deməli burada arada nöqtə vergül qoyulur. Yəni məsəl üçün bu pini təyin etdim output kimi və ikinci pini təyin edirəm, yəni nöqtə vergül qoyulur. Hətta əmrin sonundusa belə, yəni bundan sonra əmr gəlməyəcəksə belə, yenə də həmin nöqtə vergülü orada qoymaq lazımdır. Mənsə bunları etmədən Qaytarmaq istəyirəm kodu az öncəki halına. Yəni anamızdan rəylə bilərik, çünki artıq rəylin nə olduğunu bildik. Çünki kod uzun olur belə olanda rəylərlə bir yerdə. Və gəldik aşağı. Aşağıda bizim bir rəyimiz daha var. Deyir ki, the loop function, e, yəni function, dövrə funksiyası runs over and over again forever. Deyir ki, həmişə deyir, dalba-dal icra olunur. Deməli, hər hansı bir əmr, bax bu aşağıda gördüyünüz, bunu siləyik, rəyləyik. Və aşağıda gördüyünüz blokun içərisindədirsə, Bu əmr təkrarən icra olunur və heç vaxt dayanmır. Ona görə də buna deyirlər void loop. Və burada fikir verin, yenə də eyni məsələdə yuxarıda gördüyümüz kimi funksiyamızın adı var, funksiyamızın parametrlərini götürəcəyi hissə var, hansı ki, heç bir parametri götürməyib burada. Və burada isə bunun ardınca gəlir böyük mötərizə, yəni təlimat bunçu ilə yerləşdirilir və həmin o təlimat da gəlir aşağı hissədə bitir. Yəni burada qaradır təlimatın sonudur. Gəlin görək təlimat olaraq nə yazıblar. Deyir ki, digital write. Digital write nədir? Rəqəmsal yazma. Rəqəmsal yazma nə edirik? Biz microbiti keçəndə rəqəmsal oxuma və rəqəmsal yazmanı demişdik. Dedi ki, siz yalnız otağın işıqlarını yandırıb söndürürsünüzsə bu rəqəmsal yazma prosesidir. Eğer siz e, misal için perdana açıp otaq ışıklandırırsınızsa bu e, analog, yani dijital ve analog demiştik. Burada ise rəqəmsal yazmadı. Yani pinaya ya tok gönderilir ya da pinaya tok gönderilmir. Yani bunu bu cür başa düşmək Ve neticede diğer hansı pinaya tok gönderilir bu iltim pina ve hay ne demektir? Hay o demek ki ora maksimum voltaj gönderilir. Yani Arduino'nun içerisinde olan bütün voltaj o pinaya ötürülür. Bir, bir növ girişten alınan bütün voltaj o pinaya ötürülür maksimum kapasiteyle ve sonra burada aşağı hissev verin. Delay var. Delay bekletme, yani geciktirme diyebilirsiniz buna. Ə burdan gecikdirmə olur və bu millisaniyə ilə olur. Məsələn, burada 1000 millisaniyə varsa, bu o demək ki, bu 1 saniyə müddətində gözləyir. Və yuxarıda olduğu kimi, yenə də bir əmr bitib digər əmr gələndə, arada görürsüz ki, nöqtə vergüllər qoyulur və bu nöqtə vergüllər sayəsində biz bilirik ki, məsəl üçün, bir əmr bitdi, digər əmr gəlir və s. Amma fikir verin, hamısı bu böyük mötərizənin içindədir. Yəni bunların hamısı hansı funksiyanın təlimatına daxildir? Loop funksiyasının. Yəni ona görə də bu böyük mötərizənin içində yazılır. Və bu geldiğimiz zaman burada yine de iki slash görürsünüz. Bu kametli reylerdi burada. Yani bu rey bu sətri izah edir. Benim az önce dediğim gibi deyir ki turn the led on. Yani e, led yandır. High is the voltage level. E, yüksek volt seviyesi. Mən bunların hamısı az önce izah ettim. Wait for a second. Bir saniyəliyə gözlə. Turn the led off by making the voltage low. Deyər voltajı dəyər aşağı salmaqla LED-i söndürün. Wait for a second, yenə də bir saniyə gözləyin və s. Yəni bunlar da relay olduğu üçün, mən az öncə dediyim kimi tərəddüd etmədən, bunlar da nəyini bilərsiz? kodunuzdan silə bilərsiniz. Açmayın, keçən evə gördüm ki, müəllimlər kodun hansı hissəsinin nə üçün olduğunu dərk eləmədən e, lazımız şeyləri də, lazımlı məsələləri də kodlardan silə bilirlər. Ona görə bu videonu bir daha izleyin. Yəni nəyin nə olduğunu özünüz üçün bir daha aydınlaşdırın. Məsəl üçün mən bunu işə salsam əgər, ilk öncə yoxlama aparmalıyam. Yani burada bir check var. Yuxarıda fikir verin, verify var. Ver fayliram, kodu yoxluyur. Yəni bir səhv olub olmadığını araşdırır və bir səhv çıxmadı. Əgər səhv çıxırsa bu aşağıdakı yaşıl zolaq qırmızı olur. Burada error mesajı görünür. Bəli, bir səhv çıxmadı və deməli kodumuz işləyir. İndi isə mən bu kodu atıram Arduino-nun beyninə. Bunun üçün də ikinci böydəki şarədən istifadə edirəm və bu şarəni bastığım zaman kod Arduino-ya yüklənir. Məndə burada üzərində 4 dənə işıq var. Biri sabit qalır, digərləri yanıp sönür və bu deməkdir ki, artıq mən Kod Arduino ilə üşəlmişəm. Bunu əyani olaraq görə bilmək üçün mən öz e, özümlə birlikdə buzzer da götürmüşəm və bu buzzerı mən Arduino-ya taxacam və bu buzzerin səsinə görə siz e, orada görəcəksiniz ki, kodumuz doğrudan da işləyirmiş. E, e, buzzer taxmaq üçün buzzerin uzun və qısa ayaqlarını müəyyənləşdirmə əvvəlcə baxıram, görürəm ki, uzun ayağı bu tərəfdədir, qısa ayağı bu tərəfdədir. Bunu mən burada özüm müəyyənləşdirdim. Uzun ayağı deməli tüntdür, qısa ayağı e, deməli açıqdır. Qısa ayağı getməlidir deməli ilk öncə əm açıq olduğu üçün mən bir dəqiqə burdan özümə məyəmmədə işıqlandırma dəstəyi almaq istəyirəm. Bəli. Uzun ayağı dediyimiz kimi gedir, ə, müsbət olduğu üçün 13-cü pinə və bunu mən hal-hazırda 13-cü pinə taxıram. Taxdıq. Qısa ayağını isə yenidə taxırıq və yenidə də qısa ayağını 80. Bəli. Bu şəkildə çox belə əybəcər bir səsi gəlir. Mən sadəcə nə etmək istəyirəm? Burada intensivliyi dəyişərək sizə göstərmək istəyirəm ki, mən bu intensivliyi dəyişdiyim zaman burada necə bir dəyişiklik baş verir. Məsələn, mən burada 120 saniyə, yəni o e, daha doğrusu 1000 millisaniyə, yəni 100 millisaniyə eləyib kodu təkrar gurgunun belinə ötürsəm çirxissəsə, yəni intensivliyi artır. Məsəl üçün burada daha da intensivləşdirə bilərsiniz. Məsəl üçün 100-ə də edə bilərsiniz və belə edə bilərsiniz. <Sessizlik> Bəli. Bu şəkildə və ya buradan məsəl üçün 50 seçə bilərsiniz və ya buradan da yenə 50 və bu şəkildə də belə baxaq. Bəli. Yəni burada artıq ə, seçim sizindir və gördüyünüz kimi bizim kodumuz işlədi. Yəni pinə cəryan ötürə bildik və bununla da bazrımızı yandırdıq, söndürdük. LED-lər də eyni məntiqlə işləyir. Bazrlar, LED-lər hər hansı bir output qurğularının eyni məntiqdən istifadə edə bilərsiz. Və ə, əgər heç bir qurğunuz yoxdusa, bu zaman Arduino-nun zərindəki 13-cü pinə baxın. Çünki 13-cü pin deyəndə, yəni üzərindəki built-in LED-ə baxın, yəni üzərindəki LED-ə. Əgər bu LED Yarım söylüyorsa sizin verdiğiniz ritimlən deməli hər şey doğrudur. İndi soruşa bilərsiniz ki, məsəl üçün Vəli müəllim bu videonu burada bitirir, bəs biz nəyə niyə? Ən gözəli, yəni bu cür yeni kodları öyrənməyin ən gözəl yolu tərsine mühəndislikdir. Yəni siz gəlirsiniz fayl mənüsünə, fayl mənüsündən sonra gəlirsiniz example-a, example-dan sonra gəlirsiniz. Burada fikir verin, sizin üçün hazır. Bir çox, e, deməli, kitabxanalar yerləşdirilib. Sadələrindən başlayırsınız, basic-dən. Məsələn, basic-də biz blink-i istifadə etdik. Siz istəyirsiniz, digital read serial istifadə eləyin və burdakı kodları asta-asta, yavaş-yavaş açın, baxın görün orada əmirlər nədir, nə işə yarayır. Məsələn, digitala gəlsəz, button istəsənə gəlsəz, burada başqa kodlar var. Burada hamısının izahı verilib və maşallah ki, yəni tərcümə üçün də elimizdə kifayət qədər alət var. Buna görə də daxil olun bir-bir axın görün nəy ediblər, nəyi hara quraşdırıblar və hamısının da burada izahı verilib. Və bu yolundan siz öz üzərinizə işləməylə həqiqətən də Arduino-nu öyrənə bilərsiniz. Burada əsas çətinlik qurğunu quraşdırmaq və çağızmaq idi, hansı ki, mən onu sizə çatdırmış oldum. Bu arada qeyd eləyirəm ki, Arduino qurğularını Python mühitində də istifadə edə bilərik. Məsələn, bizim sistem üçün Python adlı bir təlim proqramımız var. Aytd Azerbaijan şirkəti ilə birlişdə təşkil etdiyimiz proqram biz orada müəllimlərə MES Arduino platalarına Python mühitində kodların yazılmasını öyrədirik və bu da elə çətin bir şey deyil. Sadəcə olaraq Arduino platası Python mühitinə gəlir və orada kodlar yazılır. Ə, mən bu videonu daha da uzatmaq istəmirəm. Düşünürəm ki, sizə faydalı bir video dərs oldu. Ə, növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.